Salam, gecəniz xeyir. İTV xəbərə baxırsınız. Studiyada Nərmin Salmanovadır. Prezident İlham Əliyev Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramının 6-cı samitində iştirak etmək üçün Belçika Krallığının paytaxtı Brüsselə işgüzar səfər edib. Dövlət başçısının Avropa paytaxtına ilk səfər günü nə ilə yadda qalıb? Brüssel. İşgüzar səfəri çərçivəsində Prezident İlham Əliyevin bir neçə görüşü planlaşdırılır. Dövlət başçısı ilk görüş üçün Avropa İttifaqı Şurasının Brüsseldəki ofisinə gəlir. Onu qarşılayan Charles Michel-dir. Salamlaşmanın ardınca geniş müzakirələr üçün otağa daxil olurlar. Gündəm bəllidir. İki tərəfli münasibətlər, Azərbaycan-Ermənistan gərginliyi. Daha bir görüş. Bu dəfə dövlət başçısının həm söhbəti NATO-nun baş katibi Jens Stoltenberg'dir. Görüşün ardınca onlar birgə mətbuat konferansı keçirirlər. Prezident İlham Əliyev Nikol Paşinyanla görüşə sadəcə bir neçə saat qalmış Zəngəzur dəhlizi ilə bağlı şərtini açıqlayır. Laçın dəhlizi ilə Zəngəzur dəhlizinin hüquqi statusu eyni olmalıdır. Üçtərəfli bəyanatda çox aydın şəkildə Azərbaycanın təhlükəsizliyi və maneəsiz çıxışı təmin etdiyi vurğulanır. Təbii ki, bu da Qarabağla Ermənistan arasında, eləcə də ki, Ermənistan da heç şübhəsiz bu əlaqələrin formalaşmasında maneəsiz, təhlükəsiz və şəraiti Azərbaycanla Naxçıvan müxtəlif ölkələr arasında təmin etməlidir və bugün Laçın dəhlizində heç bir gömrük postu olmadığından, heç bir gömrük təbii ki postları da Zəngəzur dəhlizdə olmamalıdır. Əgər Ermənistan kargolar və insanlara nəzarət etməyi təhdid etsə, biz də eyniliklə Laçın dəhlizində gömrük postunun açılmasını istifadə edəcəyik. Bu çox məntiqlidir və qərar da Ermənistan tərəfindən verilməlidir. İstənilən hər iki varianta açılıq, yəni ya hər iki gömrük postu hər iki tərəfdə olmalıdır ya da heç olmamalıdır. Dövlət başçısının bu açıqlamasını həzm edə bilməyən Nikol Paşinyan öz Facebook səhifəsində paylaşım edir. Azərbaycan regional kommunikasiyaların açılması məsələsini çıxılmaz vəziyyətə salmağa çalışır. Azərbaycan prezidentinin Laçın dəhlizi ilə regional kommunikasiyaların açılmasını paralel etmək cəhdlərinin indiyədək bu mövzuda aparılan müzakirələrə və imzalamış bəyanatlara heç bir adiyyatı yoxdur və Ermənistan üçün qəbul edilməzdir. Bugün keçirilməsi nəzərdə tutulan üç tərəfli görüşdə mən bu mövqeyi açıq şəkildə ifadə edəcəm. İndi isə üç tərəfli görüş. Diqqət yetirdikdə Ermənistanın baş nazirinin yenə bikef olduğunu görürük. Fidan Şakir qızı, İTV Xəbər. Belçika Krallığının paytaxtı Brüsseldə NATO-nun Şimali Atlantika Şurasının iclası keçirilib. İclasda Azərbaycan Prezidenti İlham Əliyev də iştirak edib. NATO-ya üzv dövlətlər tərəfindən ölkəmizin ərazi bütövlüyünə, suverenliyinə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına bir daha dəstək ifadə olunub. Bu mövqeyinin NATO-nun sammit sənədlərində də dəfələrlə təsbit olunduğu qeyd edilib. NATO-ya üzv dövlətlər tərəfindən Azərbaycanın qətiyyətli dəstək missiyasındakı rolu xüsusi vurğulanıb. İclasda həmçinin Azərbaycan və NATO Silahlı qüvvələri arasında operativ hərbi uzlaşma məsələsinin də artırılması da qeyd olunub. Tədbir çərçivəsində qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb və üzv dövlətlərin nümayəndələri tərəfindən verilən suallar cavablandırılıb. Və sonda qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin kiçik qrant müsabiqəsinin nəticələrinə dair briefing keçirilib. Briefingdə agentliyin icraçı direktoru Aygün Əliyeva 2021-ci il üçün təqdim edilən layihələr barədə məlumat verib. Qrant müsabiqəsi agentliyin yeni yaradılan elektron portalı e-grant.az saytı vasitəsilə həyata keçirilib. Daha sonra mətbuat nümayəndələrindən agentliyin logosu nümayiş olunub. Logo əks olunan xatirə hədiyyələri təqdim edilib. Space İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın.